Azərbaycan millisinin üzvü olan ağırlıq qaldıran Allahyar Abuşov vəfat edib. Sport Mas xəbər verir ki, 26 yaşında qəflətən dünyasını dəyişən idmançının bacısı Rəna Abuşova ölkə çempionunun müəmmalı vəfatı ilə bağlı detallar açıqlayıb. Qardaşım gözəl idmançı idi, milli komandanın şərəfini qoruyurdu, nə olsa pandemiya dövründə oldu. Bu müddət ərzində idmandan uzaq düşdü. Namaz qılan Allahyar son 4-5 ayda pis uşaqları qoşulmuşdu, heç özümüz də bilmirdik nələr baş verir. Ona uğurlarına görə mənzil də verilmişdi. Bir müddət öncə eşitdi ki, həmin uşaqlarla pataya qurşanıb, amma artıq gec idi. Qardaşım bu maddəni yüksək dozada qəbul etdiyi üçün ölüb elə deyirlər. Xahiş edirəm, hər kəs bunu paylaşsın, başqa gənclər ölməsin, bizi bu bəladan qurtarın.